Şişəmici oldu, apar qaytar. Əli açıqlıq kişiyə yaraşıq verir. Kişi xərcləsin, qadın yığsın. Bunu Yeni Çağ Aza açıqlamasında tanınmış aparıcı Rövsenə Ağasəb qızı ailədə büdcəyə nəzarətlə bağlı suala cavab olaraq bildirib. Aparıcı kişilərlə bağlı qalmaqallı fikirlər səsləndirir. Belə fikir var ki, pulu qazanmaq asan, xərcləmək çətindir. Baxırsan, qadın var, gəlirin çıxarını düzgün bölə bilmir üst üstə geyimlər soyuducusunda yeyilməyəcək və istifadə olunmayacaq ərzaqlar. Garderobda bir-birinə bənzəyən geyim dəstləri, oxşar ayaqqabılar var. Nə olar? Məgər dünyanın axırıdır. Yavaş-yavaş xərclədə. Mənə elə gəlir ki, hər bir qadın yığımçılıq və yaxşı mənada bir az simici olmalıdır. Amma mütləq ehtiyatlı olsun gərək. Kiməsə borca getməsin, möhtac qalmasın. Eləsi var ki, var yoxunu qoyur, bəsə bəs kreditə girir, filankestə var, məndə də olsun. Bunun bir adı var. Görməmişlik. Həmişə pul qazanmaq olmur. Bunu unutmaq olmaz. Kişilərə gəlincə səxavət onların üzünü ağ edən cəhətlərdən biridir. Kişi simici oldu, apar qaytar. Əli açıqlıq kişiyə yaraşıq verir. Kişi xərcləsin, qadın yığsın. Əllini cibinə aparmayan kişidən adama ər olmaz. Bu xərcləməyə tək pul yox, həm də ürək lazımdır. Ürəksiz kişidən sevgi, ruh filan da gözləməyin.